Azərbaycanda boşanmalarda 70% xanımların istəyi ilə həyata keçirilir. Sizcə nəyə görə xanımlar boşanmağa bu qədər meyillidirlər? Hal-hazırda qadınların istəkləri daha çox olur. Yəni istəyirlər ki, gözləyirlər yəni. Yəni karyerasını quranlar ayrı, lakin indi istəyirlər yəni ev olsun, maşın olsun, bütün maddiyyatlarım, ehtiyaclarım ödənsin. Ondan sonra ailə problemləri gəlir. Yəni bir evdə yaşamaqdır. Yəni xanım istəyir ki, getsin başqa evdə, sırf həyat yoldaşı ilə qalsın. Ancaq elə imkanlar olur ki, yəni həm həyat yoldaşı həmin şəraiti yarada bilmir. Ona görə də anası ilə, atası ilə bir yerdə qalır. Bu da ki, yəni xanımlara pis təsir edir. Yəni ailə içində söz-söhbətlər olur. Bu da ki, münaqişəyə gətirib çıxarır. Hal-hazırda televiziyalarda da çoxdur belə verilişlər. Yəni hər gün demək olar ki, görə bilirik ki, müəyyən ailə problemləridir. Hamısı da televiziyada ekrana qoyulur. O problemlərin həlli ilə məşğul olurlar. Xanımların fikirləri daha çox önəmsənilmir və qadınların öz şəxsi azadlıqları qısıtlanır. Yəni səslərini eşitdirə bilmirlər. Ona görə də çarəni ayrılıqda görürlər. Qadınların boşanmağı ancaq iqtisadi cəhətdən ola bilər də. Gənc ailələr olur. İşsizlik tapa bilmirlər, məcbur olurlar ki, ayrılırlar. Yoxsa başqa cürə 70% niyə qadınların üstünə yıxılsın ki? Kim ailəsini dağıdar ki? Vaxtında məncə çox tələsirlər. Yəni ilk növbədə ailə qurmaq üçün insanlar gələ bir-birini tanıyırlar. Əks halda yəni bu nəticələrə gəlib çıxa bilər. Axır vaxtlar daha çox bu alimentə görə olur. Çünki bizdə qızların özlərinin müstəqilliyini, yəni şəxsi pullarını qazanmaqla icazə vermədikləri üçün, irəli getməyə icazə vermədikləri üçün onlar evlənmək yolunu seçirlər və eləliklə xoşbəxtlik qazanacaqlarını düşünürlər. Amma sonra bunun onların əsl seçimi olmadıklarını, onlar əslində öz həyatlarını qurmaqlarını, öz məqsədlərini, nəyəsə nail olmaqlarını istədikləri üçün buna da yəni heç bir təsir almadıkları üçün aliment sayəsində yəni qazanmaq istəyirlər müstəqilliklərini, o sayədə hansısa bir gəlir əldə edib öz istəklərini realizə etmək, yəni belə.